Rusiya Federasiyasının Mülki Müdafiə, Fövqəladə Hallar və Təbii Fəlakətlərin nəticələrinin aradan qaldırılması üzrə Nazirliyinin pirotexniklərindən ibarət qrupu Azərbaycanın Fövqəladə Hallar Nazirliyinin əməkdaşları ilə birlikdə işğaldan azad olunan torpaqlarda minaların təmizlənməsi əməliyyatını həyata keçirir. Bununla bağlı Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Belə ki, birgə fəaliyyət nəticəsində yanvar ayının 23-nədək ümumilikdə 8 hektardan artıq sahədə axtarış işləri aparılıb. Bu müddət ərzində 321 ədəd mina və 2 ədəd partlamamış sursat aşkar olunaraq müvafiq qaydada zərərsizləşdirilib. Minalardan 186 ədədi piyada əleyhinə, 135 ədədi isə tank əleyhinə olan minalardır.